Xəbər verdiyimiz kimi tanınmış teleaparıcı xeyirxah insan, ehtiyacı olanlara daim dəstək olan Hacı Nuran Hüseynovun səhhəti pisləşdiyindən xəstəxana yerləşdirilib. Hacı Nuran xəstəxanada olduğu müddətdən bu günə qədər onu sevənlər, həmçinin dostları onu tək qoymadılar. Hər gün bu xeyirxah insanın ziyarətinə gedənlər var. Bugün Ümid TV Azərbaycan kanalının rəhbəri Rəhman Cəbiyev də Hacı Nuran Hüseynovu ziyarət edib. Ümid TV olaraq bu xeyirxah insana Allahdan şəfa diləyirik. Tezliklə ayağa qalxıb sevdiklərinin yanında olmasını arzu edirik. İlqam Cəbiyev, Maqsud Əhmədoğlu, Ümid TV xəbər.